Salam, əziz müəllimlərin işə qəbuluna və sertifikasiyaya hazırlaşan müəllimlər. Hal-hazırda mən Zəfər kursunun sınaq yerini izah edəcəyəm. Bu videonu açıq şəkildə paylaşacağım ki, digər müəllimlər də faydalana bilsinlər. Sınaq 17-də də sınaqdır. Hal-hazırda 7-ci sınağın izahını verirəm. Əgər siz də sınaqların izahından faydalanmaq istəyirsinizsə, 055-366-93-96 WhatsApp nömrəmə yaza bilərsiniz. Sizi sınaqlar qrupuna əlavə edə bilərəm. Qeyd ödənişlidir. Sınaqlar qrupu ödənişlidir. Sual 1. Ilə başlayaq izahımıza. 2 bölünsün. Kök altı 3 plus 1. Ədədinin tam hissəsi ilə kəsr hissəsinin fərqini tapın. Əvvəlcə mən bunun tam hissəsini tapım. Neyim? Məxrəcə əvvəlcə bir irrasionallıqdan azad edim. Kök altı 3 minus 1 qoşmasına vurdum. Kök altı 3 plus 1 vurulsun. Kök altında 3 minus 1. Bu bizə kök altı 3-dən 3-ün kvadratı. Kök altı 3-ün kvadratı 3. 3-dən 1 çıxanda 2. Bax, bu ikilər getdi. Qaldı kök altı 3 minus 1. Bərabərdir. Təxminən. Kök altı 3-dən 1 tam onda 7 çıxar. Minus 1 bərabər 0 tam onda 7. Bu ədədin tam hissəsi 0. Tam hissə bərabər 0. Kəsr hissəni tapmaqdan ötürü ədədin özü, baxın, kəsr hissə bərabər ədədin özü. Kök altı 3-dən minus 1-dən çıxmalıyıq tam hissə. Bərabər kök altı 3 minus 1. Nə soruşur indi? Tam hissədə kəsr hissənin fərqini tapın. Tam hissədən çıxmalıyam. 0 minus kök altı 3 minus 1. O da bərabər 1 minus kök altında 3. Doğru cavab olur. 1 C variantı. Davam edək ikinci suala. Sual 2. Kök altında A, üstə gələk kök altında A, üstə gələk kök altında A və s. Bax belə. Bərabər 4 olarsa, bunun həll yolunun 2 qaydasını öyrədim. Əvvəlcə qaydaya görə biz bilirik ki, əgər bu şəkildə bir ifadə verilibsə, həmin bu A ədədini, məsəl üçün 2 ardıcıl natural ədəd şəklində yazırıq və x vurusu, məsəl üçün x plus 1, və ədədlərdən ən böyünə bərabər olmalıdır. Yəni, 4-də bərabər olmalıdır. Bax, bu 4-də bərabər olmalıdır. Onda bu da olacaq 3. Ondan bir vahid kiçik. Onda bu bizim A ədədimizdir, deyilmi? A neçə olacaq? 3 vurulsun 4 bərabər 12. Ya belə taparıq. Bu birinci yol. Yəni, qaydaya görə. 2-yə variantı. Ya da bu ifadəni, bax, bu ifadəni, hər hansı bir, belə deyək, ən yaxşı da belə tapmaqdır. Çünki, bax, belə də eləmək olar. Kök altında A plus kök altında A, üstə gələ kök altında A. Düzdür, bərabər neçə? 4. Qoy yerində mən deyim. Hər tərəfi kvadrata yüksəldərik. Kvadrata yüksəltsək, nə qalar? Bu kvadratla bu getdi. Qaldı A üstə gələ kök altında, A üstə gələ kök altında nöqtələr. Və s. 4-ün kvadratı 16. Axı, bu ifadə özü 4-də bərabərdir, elə deyilmi? A bərabər 16 minus 4 bərabər 12. Bu yolda var. Sizə hansı yolu rahat gəlirsə, o yoldan həll edə bilərsiniz. Sual 3. 3-cü sual. Z bərabərdir, mənfi 2 minus kök altında 12i. Kompleks ədədini trigonometri şəkildə yazın. Əvvəlcə bunun modulunu tapaq. R bərabər kök altında, mənfi 2-nin kvadratı müsbət 4, kök altında 12-nin kvadratı 12. 16, 16-dan çıxar 4. Kosinus alfasını tapaq. Kosinus alfa bərabərdir, A bölünsün R bərabərdir, mənfi 2 bölünsün 4, mənfi 2-də 1. Sinus alfasını tapsaq, sinus alfa bərabərdir, B bölünsün R, o da bərabərdir, mənfi. Kök altında 12-ni 2 kök altında 3 yazıram. Bölünsün 4. O da bərabər mənfi kök altında 3 bölünsün 2. Diqqətlə baxaq. Kosinus və sinus hər ikisi mənfidir. Neçənci rübun bucaqdır? Deməli, 3-cü rübun bucaqdır. 3-cü rübun bucağını almaq üçün, baxın, 3-cü rüb. 3-cü rübun bucağını almaq üçün bura pi-dir. Pi-nin üzərinə hər hansı bir bucaq gəlməli. Pi üstə gələk. İndi baxaq, hansı bucaq sinus nə zaman kök altında 3 bölə 2 və yaxud da kosinus nə zaman 2-də 1 alır? Təbii ki, 60 dərəcədə. Pi bölünsün 3. O da bərabərdir. 4 pi bölə 3. 4 pi bölə 3-də bizə verir 240 dərəcə. Yəni, 180-sə 60 dərəcə, 240 dərəcə. Onda bizim kompleks ədədimizin trigonometrik şəkli 4 vurulsun. Əslində, belə olmalıdır da. R vurulsun. Kosinus alfa. 3-də gələk i sinus alfa. O da bərabərdir. Bərabərdir. 4 vurulsun. Kosinus 240 dərəcə, üstə gələk i sinus 240 dərəcə. Doğru cavab olur. 3 varmı belə cavab? B variantı. Davam edək 4-cü sualla. Sual 4. Px minus 1, üstə gələk px plus 1 bərabərdir. 4x kvadratı minus 2x plus 10 olarsa, px aşağıdakilərdən hansıdır? Burada bizdə px çox hədsini soruşur. Tutaq ki, px çox hədisi bizim üçün olsun, bilmirik. Hər hansı biri olsun, ax kvadratı üstə gələk, px plus c şəklində deyək. Çox maraqlı sualdır. Onda px minus 1 çox hədisini yazaq. A vurulsun x minus 1-in kvadratı üstə gələk, b vurulsun x minus 1 üstə gələk c.
Və bunu açaq. Bərabərdir. Nə olacaq? Bunu açsam AX kvadratı minus 2AX plus A. Üstə gələk BX minus B üstə gələk C. Bu bizim PX minus 1 çox həddimiz. Daha sonra PX plus 1 çox həddimizi yazaq. A vurulsun X plus 1'in kvadratı üstə gələk B vurulsun X plus 1 üstə gələk C yenə. Bərabərdir. Açaq. AX kvadratı üstə gələk 2AX üstə gələk A üstə gələk BX üstə gələk B üstə gələk C. Belə. Daha sonra bu ikisinin cəmi, yəni bax bunların cəmi bizə verməlidir bu ifadəni. Buradan alaq, cəmləyək. AX kvadratı minus 2AX üstə gələk A üstə gələk BX minus. Bəlkə də asan yolu var, amma mənim hal-hazırda ağlıma bu yol gəldi. Üstə gələk 2AX üstə gələk A üstə gələk BX plus B plus C. Bərabər olmalıdır. Hələ bunu sadələşdirim. Müsbət mənfi 2AX-lər getdi. Buradan nələr gedir başqa? Müsbət mənfi B-lər var. Müsbət mənfi B-lər var. Onlar gedir. Başqa heç nə getmədi. Nə qaldı? 2AX. Bax, AX kvadratı, AX kvadratı. 2AX kvadratı. Daha sonra BX, BX. Üstə gələk. 2BX. Daha sonra 2A üstə gələk 2C. Üstə gələk 2A plus 2C. Nəyə bərabər olmalıdır? Bax, bu ifadə bərabər olmalıdır. Altdan yazıram. Buradan yazıram. 4X kvadratı minus 2X plus 10-a bərabər olmalıdır. Buradan 2A 4-ə bərabər olmalıdır. Elə deyilmi? 2A bərabərdir. 4A bərabər 2. Deməli, A-nın yerinə mən burada 2X kvadratı yazıram. Daha sonra 2B mənfi 2-yə bərabər olmalıdır. 2B bərabər mənfi 2, B bərabər mənfi 1. Minus 2X. 2A plus 2C də ona bərabər olmalıdır. 2A. 2A-nın yerinə 4 qoyuram. Yəni, 4 üstə gələk 2C bərabər 10. C də bərabərdir 3. Üstə gələk 3. Doğru cavab oldu. PX çox hədisi hansıdır? 2x kvadratı minus 2x plus 3. Görün necə möhtəşəm bir məsələ idi. 5 nömrəli məsələ. Həqiqətən möhtəşəm idi. 5. Məsələ 5. Logarifma 2 əsasdan 3x minus 1 bərabərdir 5. Və logarifma kökatda 5 əsasdan. Kökatda 5, 5-in üstü 2-də 1-dir. Bu belə 2 çıxar bura qarşıya. 2 çıxar qarşıya. X plus 14. Bərabər y olarsa x y kəsrini tapın. Buradan 3x minus 1, 3x minus 1 bərabər 2-nin üstü 5, yəni 32. 3x bərabərdir, 32-nin üstə 1 gəlində 33, x bərabər 11 aldım. Gətirib burada yerinə qoyacağım. Logarifma 5 əsasdan x, 11 üstə gələk 14-ün üstü 2, bərabərdir y. Buradan 5-in üstü y bərabərdir, 25-in kvadratı. Düzdür, 11-in üstü 14, 25, 25-in üstü 4 yaza bilərəm. Buradan y də bərabərdir, 4. X vurax, y kəsrini soruşur. 11 vurax, 4 bərabər, 44. Doğru cavab oldu. 5 A variantı. Davam edək. Növbəti sual. 6-cı sual. Sahəsi 3 kökatda 3 olan düzünün 6 bucaqlının kiçik diaqonalını tapın. Sahəsi 3 kökatda 3, düzünün 6 bucaqlı. Düzünün 6 bucaqlının sahəsi, düzgün belə yadda saxlaya bilmirsə, bərabər tərəfli 3 bucağın sahəsi. A kvadrat kökatda 3 bölünsün 4-ü, sadəcə 6-ya vurun. Bu, bizim düzgün 6 bucaqlının sahəsi olar. Nəyə bərabərdir? 3 kökatda 3. Kökatda 3-lər islah getdi. Bu da qaldı 2, bu da qaldı 2. Deməli, A kvadratı bərabər 2, A da bərabərdir. Kök altında 2. Düzgün 6 bucaqlının daha doğrusu kiçik diaqonal A kökatda 3-ə bərabərdir. Olacaq doğru cavab. Kökatda 2 vurulsun. Kökatda 3 bərabər kökatda 6. 6 C variantı. Əgər soruşsaydı böyük diaqonalını, böyük diaqonalda 2A-ya bərabərdir. 2 kökatda 2 olası idi. 7 nömrəli məsələ. K nöqtəsi ABS-də paralelogram B bucağının tən bölənin üzərində götürülmüş nöqtə S, ABK-nın sahəsi 6-dır. AB 4-dürsə, K nöqtəsindən BC tərəfinə qədər olan məsafə. Elə biz bu məsafəni S bərabərdir. 6 vurulsun, H bölünsün. Daha doğrusu, 6 sahə bərabərdir. 4 vurulsun, H bölə 2 kimi götürə bilərik. H bərabərdir. Buradan alaraq 3. 7 doğru cavab oldu. A variantı. 8-ci sual. Y bərabər AX kvadratı plus BX plus C funksiyasının qrafiki verilmişdir. Münasibətlərdən hansı doğrudur? Burada mən görürəm ki, qrafikin parabolanın, yəni qrafikin funksiyanın qrafikin qolları ağız aşağıdır, yəni paraboladır. Deməli, A 0-dan kiçikdir. C sərbəst həddidir, yəni Y qrafikin kəsdiyi nöqtə. X oxundan aşağı hissədə kəsib, C də 0-dan kiçikdir. İndi burada M-in işarəsi, B-nin işarəsini təyin edək. Bax, bu təpə nöqtəsidir, M-dir, elə deyilmi? M bərabər bilirik ki, mənfi B bölünsün 2A-dır. M-i burada X oxundan 0-dan sağda yerləşir, deyil, müsbətdir, bərabər. Mənfi B bölünsün, 2 vurulsun, A-mız da mənfidir. Mənfi mənfiyə bölünür, müsbət olur. Deməli, B-miz qaldı müsbət. Bax, B burada müsbət qaldı. B
böyük oldu sıfırdan. Bunun indisiler nədir? A plus C, A plus C sıfırdan kiçikdir. Bəli, 2 mənfinin cəmi mütləq mənfi olmalıdır. 1 doğrudur. Daha sonra B vurulsun A plus C deyir. Bu birinci elin ikinci. Kiçikdir sıfırdan. A plus C mənfidir. Mənfini müsbətə vuranda bəli, yenə mənfi alınar. 2 də doğrudur. B kiçik sıfır. Yanlış. Biz B'ni tapdıq. Müsbət. B bölünsün 2A. B bölünsün 2A. Bizə deyir ki, mənfidir. Bəli, mənfidir. Çünki B müsbətdir, A mənfi. Müsbəti mənfiyə böləndə mənfi edər, daha doğrusu bərabər mənfi edər. Bu doğrudur. 4 doğrudur, 5. ABC kiçikdir 0. Xeyr, ABC 0-dan böyük olmalı. Çünki 2 dənə mənfi hasili müsbət edər, müsbəti müsbətə vuranda müsbət. Bu da yanlış. 1, 2, 4 doğrudur. 8 doğru cavab olur. A variantı. 9 nömrəli məsələ. Futbol üzrə yarışlarda 55 görüş keçirilmişdir. Hər biri, yəni hər komanda yerdə qalan komandanın hər biri bir dəfə oynanmışdır. Yarışda neçə komanda iştirak etmişdir? Kombinzon n-dən 2 bərabər görüşlərin sayı 55. N faktorial bölünsün n minus 2 faktorial vurulsun 2 faktorial bərabərdir 55. Buradan n faktorialı n minus 2 faktorial vurulsun n minus 1 vurulsun n bölünsün n minus 2 faktorial 55'i 2'ye vuraram bərabər 110. Bunlar bir-birinə ixtisar apardı. Nə qaldı? N vurulsun n minus 1 bərabər 110. Diskriminantla həll edə bilərsiniz. Diskriminant təbii ki 11 olacaq. 11 ona vuranda 110. Neçə komanda iştirak etmişdir? Doğru cavab olur 9 D variantı. 11 komanda. 10 nömrəli məsələ. Diaqonalları deməli D1 bərabərdir loqarifma 5 əsasdan 49. Biz də bunu yaza bilərik. 49 7-nin kvadratıdır. Elə deyilmi? 2 keçir qarşıya. Loqarifma 5 əsasdan 7. Və D2 bərabərdir. Loqarifma 7 əsasdan 125. Yəni 5-in kubu 3. Loqarifma 7 əsasdan 5. Rombun sahəsi. Rombun sahəsi S bərabərdir. D1, D2 bölünsün 2 düsturu ilə hesablanır. Əslində burada ümumi, yəni bütün dörd bucaqlar üçün diaqonallar hasilin yarısı və onlar arasında çıxan bucağın sinusu da olmalıdır. Rombun diaqonalları arasındakı bucaq 90 dərəcə edir. Sinus 90 dərəcə birə bərabər olduğuna görə yazılmır. Deməli, 2-ni 3-ə vuraram. Daha sonra loqarifma 5 əsasdan 7-ni də vuraram. Loqarifma 7 əsasdan 5-ə. Baxın, bu 7-lər, 5-lər bir-birini islah aparır. Bölərəm 2-yə. 2-lər də getdi, qaldı 3. Doğru cavab oldu 10. D variantı. 11. 3A kvadratı minus 8AB. Üstə gələk 5B kvadratı. Bərabər 0. Bərabərindən istifadə edərkən, edərək yəqin ki, A plus B, A minus B ifadəsinin qiymətini tapın. Bir dəqiqə. Bilmədim, bunu izah etdim yoxsa yox. Donmuşdu. 11-i yenidən izah etmək istəyirəm. 3A kvadratı minus 8AB. Minus 8AB-ni 3AB minus 5AB şəklində yazıram. Bilmədim, düşdü yoxsa düşmədi, amma düşsün deyə hər ihtimala qarşı yenə izah edirəm. Buradan 3A-nı çıxardıq. A minus B qaldı. Minus buradan 5B-ni çıxardıq. A minus B bərabər 0. A minus B-ni ortaq vuruq kimi çıxarsaq, 3A minus 5B bərabər 0. A bu da B-yə bərabər olur birinci halda. Bu ifadə yerinə qoysaq, məxrəc 0 olur, ödəmir. İkinci halda 3A bərabərdir 5B, A bərabərdir buradan 5K, B bərabərdir 3K yaza bilərik. Bizdən nə soruşur? A plus B bölünsün, A minus B. A plus B, 5K plus 3K bölünsün, A minus B, 5K minus 3K bərabər 8K bölünsün, 2K, K-lar bir-birini islah aparar, 4. Doğru cavab oldu, 11Y variantı. İndi 12-ci suala baxaq. ABC düz bucaqlısında YS1, YS1, BC çoxatda 10. BC çoxatda 10-dursa, bu düz bucaqlı 3 bucaqda, burada da bir 90 dərəcə var. Onda mən YB katetini tapa bilərəm. YB bərabərdir. YB bərabər çoxatda 10-un kvadratı 10 minus 1. O da bərabər çoxatda 9 çıxdı 3. Bura 3-dürsə, onda düz bucaq təpəsindən çəkilmiş hündürlüyün qaydasına görə 3-ün kvadratı bərabər 1 vurulsun. Yəni YS vurulsun AY. Buradan AY də bərabər 9. AY bərabər 9 almış olduq. Aha, baxaq indi, baxaq, deməli, mən A, B, C düz bucaqlı üç bucağın katetlərindən birini bilirəm, çoxatda 10-dur, biri də 10-dur, onda mən A, B-ni tapa bilərəm, Pifaqordan, 9-un isə bir cəndə 10, kvadratı 100, 100-dən çıxaram 10, çoxatında 90 eləyər, 90 da 3 kökatda 10 deməkdir. Belə, indi bu düz bucaqlı sahəsi S bərabər A vuraq B. Burada oldu 3 kökü altında 10. 3 kökü altında 10-u vurmalıyam.
B seriyyə kök hatta 10-a bərabərdir 30. Doğru cavab oldu 12 D variantı. Davam edək. 13. 13. 4 bucaqlının diaqonalların uzunluğu 13 və 8. Təpələri bu 4 bucaqlının tərəflərinin orta nöqtələrində olan 4 bucaqlının perimetrini tapın. Avtomatik bölü olanda 13-ün üstə 8 gəlin. Tez hesablamaq üçün 21. Nə üçün? İndi bunun izahını verək. Nə üçün 21 oldu? Tutaq şəransı bu şəkildə bir 4 bucaqlıdır. Diaqonalların uzunluğu 13 və 8. Bura 13, bura 8. Düzdür. Bu 13, bu 8. İndi deyir ki, təpələr bu 4 bucaqlının tərəflərinin orta nöqtəsi. Məsələn, orta nöqtəsi. Orta nöqtəsidirsə, indi baxın. Bax, bu 4 bucaqlının görürsü bu oturacağıdır. Bu da orta nöqtəsidir. Deməli, bu hissə orta xətt olur da. Bu da almış bir hər hansı bir 3 bucağın. Onun üçün yarısı olacaq 6,5. Burada olacaq 6,5. Düzdür. 8 isə onda yarısı olacaq 4, 4. İndi bunları cəmi 6,5-i vurmalıyıq ki, 2 üstünə gəlməliyik. 4 vurulsun ki, 8 plus 6,5, 13, 13 üstə 8 gələndə 21. Doğru cavab B variantı olur. Ya belə, ya da ki, birbaşa ilə 13 üstə 8 gələ bilərsiniz hesablamaya vaxt getməsin deyə. 14 nömrəli məsələ. Şəkildə BC çevrəyə toxunandır. BD 4. AD 12. Onda mən BC-ni tapa bilərəm. Toxunandırsa BC-nin kvadratı bərabərdir. BD vurulsun AB. Bərabərdir. BD-nin uzunluğu 4. AB-nin uzunluğu 16. Bərabər 64. Buradan da alıram. BC bərabər 8. BC-ni tapdım. Əla 8. DC də 6 olarsa AC-ni tapın. İndi burada birisi nə eləmək istəyirəm? Əslində. Burada 2 dənə 3 bucaq var. BDC 3 bucağı ilə. Baxın 3 bucaq BDC ilə. Böyük 3 bucaq ABC var. 3 bucaq ABC. Bunlar birbirine oxşardır. Nə üçün oxşardır? B bucağı hər ikisində ortaqdır. Və bir də burada, tutaq ki, burada alfa bucağı varsa, onda bu qövs olacaqmı 2 alfa? Qövs 2 alfadırsa, onda həmin qövsə söykənən bu A bucağı həmin söykəndiyi qövsün dərəcə üçün yarısına bərabər olacaq. Onda oxşarlıqdan istifadə edəcək. Necə? DC-nin AC olan nisbəti, bax, hər ikisində eyni olan bucağın qarşısında duran tərəf. BDC-də DC tərəfidir, böyük bucaqda AC tərəfidir, bərabərdir. Daha sonra BD-nin BC olan nisbəti bərabərdir. Nə qaldı? DC-ni yazdıq, BD-ni yazdıq, qaldı BC. BC-nin və böyük bucaqda AC-ni yazmışıq, BC-ni yazmışıq, AB qaldı. AB olan nisbəti. Bizdən AC-ni soruşur. DC-nin uzunluğu 6 bölünsün AC bərabərdir. BD-nin uzunluğu 4, BC-nin uzunluğu 8. Burada qaldı 2, AC də bərabərdir 12. Bu ikisindən götürdüm, bax istifadə etdim. Doğru cavab olar C variantı. Bu neçənci sual idi? Baxaq. Hə, 14 doğru cavab, bəli, C variantı. Davam edək 15-ci sual ilə. 2-də 1, üstə gələk 3-də 1, minus 4-də 1. Bunu 12-yə ortak məxrəc gətirək, 12-yə. Sürətləri. Qalsın 6, üstə gələk 4, minus 3. Məxrəci də, belə deyim, 24-də ortak məxrəc gətirək, 24-də. Qalar 4, üstə gələk 3, minus 2, bərabərdir. 6 üstə 4 gələndə 10, qaldı 12-də 7. Vurulsun 24-də 5. Bax belə, burada qaldı 2. O da bərabərdir. 14 bölünsün 5, bərabərdir. 2 tam 10-da 8. Doğru cavab olur 15 A variantı. Davam edək 16-cı sual. A kvadratı minus 6A plus 3 bərabər 0 olarsa 2A kvadratı. Bunu belə yazaq. 2A kvadratı. Aha. 2A kvadratı bölünsün 3. Üstə gələk 6 bölünsün A kvadratı. 3A kvadratına ortak məxrəc gətirirəm bunu. Nə qalacaq? 2A üstü 4. Üstə gələk 18. Bax belə. Bu bizə 2A üstü 4. Plus 18. Buradan da A kvadratı minus 6A plus 3 bərabər 0-dır. Aha. Bunu necə yaza bilərik? 2A kvadratı bərabərdir. 2-ni mötəzə xarinə çıxardaq. A kvadratı plus 9 bölünsün 3A kvadratı qalsın. Bərabərdir. Daha sonra neyini? Bunu A kvadratı plus 9-u belə yaza bilərikmi? 2 vurulsun. A üstə gələk 3-ün mötədə kvadratı. Və burada artıq olan nə var? 6A kvadratı. Artıq olan 6, deməli A kvadratı üstə gələk 9 var. Minus 6A. Aha, 6A artıqdır.
Bu A kvadratı da 6A kvadratı. Bu A üstü 4'dür. Hə, 4. 4. 6A kvadratı artıqdır. Bölünsün 3A kvadratı. Bərabərdir. 2 vurulsun. Buradan A kvadratı plus 3 tapsam olar 6A. A kvadratı plus 3'ün yerine 6A'nın kvadratı olur mu? 36A kvadratı minus 6A kvadratı. Bölünsün 3A kvadratı. Bərabər 2 vurulsun. 30A kvadratı bölünsün 3A kvadratı. Bunlar getdi. Burada qaldı. 10. 2'ni 10'a vuranda 20. Doğru cavab oldu. 16 Y variantı. Davam edək. 17. sual. Maraqlıydı bu. Sual 17. Piramidanın oturacağına paralel keçirmiş müstəvi onun uzunluğunu 12 cm olan hündürlüyünü təpədən başlayaraq 5-7 nisbətində bölür. Alınan kəsin sayısı 25 olsa piramidanın həcmini tapın. Tutaq ki, bu bizim piramidamız olsun. Bu da keçirilmiş kəsik. Belə. Və deyir ki, paralel keçirilmiş, oturacağına paralel keçirib, hündürlük, bax bu hündürlük, uzunluğu 12 cm olan hündürlüyü. Deməli, 5x plus 7x bərabərdir, 12'ye bərabərdir, x bərabərdir 1. X bərabərdir, biz təpədən başlayaraq, bura 5'dir, bura 7'dir. Buradan buraya qədər məsafə 5, buradan buraya qədər məsafə 7. Alınan kəsin sahəsi 25. Onda mən burada ne bilərəm? 5 bölünsün. 5'in üstünde 7 gelende 12'nin kvadratının beraberdir 25'in S oturacağı olan nisbəti. Bax, S oturacağı da budur. Onda burada ne kaldı? 144'də 25 beraberdir 25'də S oturacak. Mən S oturacağı buradan tapıram. Bərabərdir ki, 144'də beraberdir. Hündürlüyü de veribdir bizə məlumdur 12. Piramidanın həcmini soruşur. V beraber piramidanın həcmi 3'də 1 S oturacak vurulsun H. 3'də 1, S oturacağı tapmışam. 144 hündürlük 12 bərabər. 144'ü vurmalıyam 4'ə. Deməli, 144'ü 4'ə vursaq 576. 576 doğru cavab oldu. 17 C variantı. Davam edək 18 nömrəli məsələ ilə. A və B vektorları arasındakı bucağı tapın. A vektorunun başlanğıcı. Bax, A vektorunun başlanğıcı neçədir? 1'də başlayıb, x'i 1'de y'i 0. Sonu isə x'i 0'da y'i 1'de. Düzdür. Onda mən A vektorunun komponentlerini yaza bilərəm. Sondan başlanğıcı çıxaram. 0'dan 1 çıxanda mənfi 1. 1'dan 0 çıxanda 1. B vektoruna baxaq indi. Bunu silirəm. B vektoruna baxaq. Başlanğıcı x'i 0, y'i mənfi 2. Sonu x'i 2, y'i 0. B vektorun komponentleri olacaq. Sondan başlanğıcı çıxmalıyım. 2'dan 0 çıxanda 2, 0'dan mənfi 2 çıxanda mənfi 2. Bizə nə soruşur? Arasındakı bucağı tapın. Vektorlar arasındakı bucaq. Ümumiyyətlə biz belə deyək, skalyar hasildən bilirik ki, A vektoru vurulsun B vektorların skalyar hasili modula vurulsun. Modul B vurulsun. Yəni uzunluqlara hasildə onlar arasındakı olan bucağın kosinus alfasına bərabərdir. Kosinusa bərabərdir. Buradan kosinus alfanı tapaq. Kosinus alfa bərabərdir. Həmin bu vektorların skalyar hasili bölünsün uzunluqları hasili. Bərabərdir. Skalyar hasilləri. 2-ni vuraram. Mənfi 1 vurulsun. 2 üstə gələk. 2 vurulsun 1. Bölünsün. Heç buranı yazmağa ehtiyac görmürəm. Nə üçün görmürəm? Baxın indi. Bu elədimi 0. 0-ı bu ifadəyə, istənilən ifadəyə böləndə 0-dır. Kosinus alfa 0-dır. Deməli alfa bərabərdir 90 dərəcə. Arasındakı bucaq doğru cavab olar. 18 B variantı. 19-cu sual. X kvadratı plus 4x qırıb üstə gələk 4y kvadratı minus 4z kvadratı. Şərtini deyən natural ədədlər üçün cəmi tapın. Bax, bu Zəfər kursunda müəllimlərin yəni işə qəbul, yəni kursa qəbul imtahan keçirilmişdir. Həmən kursa salınmışdı bu sual. Bu ifadəni yazaq x plus 2 plus 2 bu ifadəni bu şəkildə götürək. X plus 2y mötəzə kvadratı minus 4z-də belə yazaq. 2z-in mötəzə kvadratı bərabər 17. Bu şəkildə. Onda buradan alaq ki, x plus 2y minus 2z. Bir də x plus 2y plus 2z bərabər 17 vurulsun 1. X plus 2y plus 2z 17-yə bərabərdir. x plus 2y minus 2z isə 1'e bərabərdir. Tərəf-tərəfə toplasaq, 2x plus 4y, bunlar bir-birini silah aparar 18, x plus 2y bərabərdir 9 almış olarıq. x plus 2y 9-dursa, gətirib burada yerinə qoyaq və yaxud da burada yerinə qoyaq. 9 üstə gələk 2z bərabər 17, 2z bərabərdir 8, z bərabərdir 4 almış olduq. Bizə nə soruşur? x plus 2y plus 3z. x plus 2y'nin yerine 9 yazıram. 3 vurulsun 4, 12. 12'nin dərsinə 9 gələndə 21. Doğru cavab oldu. 19 D variantı.
Növbəti 20-ci sual. İtə bucaqlarından birinin tam cinsi 4-3 olan düz bucaqlı üç bucaq. Tutaq ki, bu iti bucaq alfadır. Tangens nə idi? Qarşıdakı katetin 3K-nın 4K-ya olan nisbəti idi. Düz bucaqlı üç bucağın sahəsi 24-dür. Yəni, S bərabərdir. 3K vurulsun 4K, katetlərin hasilinin yarısı bərabər 24. Burada qaldı, deməli, 12, 2K kvadratı bərabərdir 4, K bərabər 2. K 2-dir isə onda bura olacaq 6, bura olacaq 8. Hipotenuzda Pifagordan alınır 10. 29 cavabı oldu, Y variantı. 21. Z kompleks ədədinin argumenti fidir və hansı rübdə yerləşir? Birinci, ikinci rübdə yerləşir. Z-in əksi olan ədədinin argumentini tapın. Məsələn, fi bərabər olsun, özümdən deyəcəm. Məsələn, birinci rübdə olsun. Keçən dəfə bunu ikinci rübdən götürmüşdüm. Müəllimlərimə izah edəndə. İndi bunu gəlin birinci rübdə götürək. Görək, yenə eyni bir şey alınacaqmı? Məsələn, olsun, fi bərabərdir 30 dərəcə olsun. Fi bölək 6. Onda fi bölək 6-dırsa, onda bizim bu kompleks ədədimiz belə olacaq. Z bərabərdir kosinus pi bölünsün 6, üstə gələk i sinus pi bölək 6. O da bərabərdir. Kosinus pi bölək 6 30 dərəcədə kök altı 3 bölünsün 2, üstə gələk 2-də 1 i. Belə. Bunun əksi Z bərabərdir olacaq mənfi kök altı 3 bölünsün 2, minus 2 i. Bax belə. Bunun argumentini tapsaq, argument gəldi neçənci rübə düşdü? Hər ikisi sinus və kosinus hər ikisi mənfi olduğuna görə düşdü 3-cü rübə. 3-cü rübdə pi üstə gələk pi bölünsün 6 bərabərdir. Deməli, pi üstə gələk pi bölək 6 neçə olur? 7 pi bölünsün 6 olur. Deməli, pi plus fi olmalıdır. Elə deyilmi? 21 doğru cavab B variantı. Ödüyür, fərqi yoxdur. Belə daha rahatdır. 7 pi bölək 6. Baxın, bizə fi plus pi verir. Bizim fimizdə pi bölək 6 düzdür. Fi plus pi. Almalıyıq 7 pi bölək 6-nı. Görək, alırıq mı? Pi. Fimiz pi bölək 6. Üstə gələk pi. Görürsünüz, yenə 7 pi bölək 6-nı almış oluruq. Doğru cavab oldu 21 B variantı. 22 nömrəli məsələ. Mükəmməl məsələlərdir, həqiqətən. AC bərabərdir. AC. AC-ni bir görə bilsəm. Aha. AC BC-yə bərabərdir və uzunluğu 15-dir. Uzunluğu 15-dir. Burada 15-dir, burada 15-dir. Daha sonra AB 18. 18 isə deməli çəkilmiş deyilsə median kimi götürə bilərik. Bərabər yanlıdır. Həm hündürlük olacaq, həm median olacaq. Bu belə. Daha sonra 15-dirsə mən DC-nin uzunluğunu tapa bilərəm Pifaqordan. Çünki bura 1.90 dərəcə bucaq əmələ gəlib. DC-nin uzunluğunu tapsam kök altında 225-dən çıxaram 81-144 bərabər 12 eləyir. Mediandırsa, o median nöqtəsi medianların kəsmə nöqtəsi təpədən başlayaraq 2 bölək 1 nisbətində bölünəcəkdir. 2x plus x bərabərdir 12, 3x bərabər 12, x bərabər 4. Deməli, bura olacaq 4, bura olacaq 8. Bax, bu bucaq 45 dərəcədirsə, 45 dərəcədirsə, burada 45 dərəcə olar. Bura 8-dirsə, onda hündürlük də oldu 8. Bu belə. Prizmanın həcmini hesablayın. Prizmanın həcmi V bərabər S oturacaq vurulsun H. Bərabər S oturacağımız. Oturacaq 12-dir. Hündürlüyümüz 12, vuraq 18, bölünsün 2, vuraq 8. Bax, belə. O da bərabər 18, vuraq 48. 864. 864 doğru cavab olur. 22 A variant. Belə. Bu üç bucağın həm hündürlüyüdür, məlum məsələdir. Oturacaq da 18. 23 nömrəli məsələ. Məsələ 23. 2x plus kök altında x bərabər 6. Buradan x minus 6-nı tapmaq istəyirəm əslində. Ya da kök altında x hərəsi bir dəqiqə. 2x plus kök altında x minus 6 bərabərdir 0 olsun. Kök altında x hərəsi bir t ilə əvəz etmək istəyirəm. T kvadratı plus t minus 6 bərabər 0. Vuruqlarını ayırsam t plus 3, t minus 2 bərabər 0. Bir də t bərabər mənfi 3 olar. T bərabər müsbət 2. T mənfi 3, t bərabər mənfi 2. Təbii kök altı x mənfi ola bilməz. Deməli, kök altında x bərabər 2, x bərabər oldu 4. Bizdən də bu ifadəni soruşur. 4 minus 2 bölünsün kök altında 4. 4-dən 2 çıxsaq, 4-dən daha doğrusu 1 çıxsaq, onlar bərabərdir 3. Doğru cavab oldu. 23 C variantı. Davam edək. 23 yazmışdıq. 24. AD bərabərdir 3. Aha. Bu da AB avtomatik Pifaqordan. Çünki DAB düz bucaqlı üç bucaqdır. Olacaq 5. Daha sonra bura bir hündürlükdür. Elə deyim. Buradan da bir hündürlük çəksəm. Bura oldu 4. Bura oldu 3. Onda mən bu buranın uzunluğunu tapa bilərəm. Düz bucaq təpəsindən çəkilmiş hündürlük. 3-ün kvadratı bərabər 4. Bura olsun bir hər hansı T. Vurulsun T. T bərabərdir. Bura neçə olacaq? 9 bölünsün 4. 9 böl 4.
Bu oldu 9 börek 4. İkisi də bax tələb olunur. Buradan ikisi də bərabər yenə Pifagordan kök altında. 16-da 81 üstə gələk 9. O da bərabər. 16-dan çıxır 4 kök altında. 16-nı 9-a vuranda edər 144 üstə 81 gələndə onlar 225. 220, 225. O da bərabərdir 4-də 15. 4-də 15 var mı? Doğru cavab olur 24. Y variantı. 25-ci sual. Sual 25. Nə deyilir? AB, AC, BC cəmi verilib. A plus B cəmi verilib. A kvadrat plus B kvadrat plus C kvadratını soruşur. Bilirik ki, A üstə gələk, B üstə gələk, C-nin mötəzə kvadratı bərabər. A kvadrat üstə gələk, B kvadrat üstə gələk, C kvadrat üstə gələk. 2 vurulsun, düsturun açılışıdır. AB üstə gələk, AC üstə gələk, BC. Buradan bu ifadəni soruşur, elə deyil mi? A kvadrat üstə gələk, B kvadrat üstə gələk, C kvadrat bərabərdir. Bax, bunun kvadratı düzdür. Yəni bu 15-ə bərabərdir. Yəni 15-in kvadratından çıxıram 2 vurulsun. Bax bu ifadə. 2 vuraq 12 bərabər 225 minus 24 bərabərdir 201. Doğru cavab oldu 25 B variantı. 26-cı sual. Sual 26. Fx bərabərdir ln 1 minus kök altında 4x minus 1, 4x plus 1 olduğuna görə f törəməçini tapın. Nəyə? Törəməsini tapaq. Bu ifadənin törəməsi eləndir da, elə deyil mi? Bax, törəmə qoyuram, bərabərdir. 1 bölünsün, 1 minus kök altında 4x plus 1 olur. Bir də bax, özünün bunu bu vurmalıyam. Bax, bu eləndir, logaritma altı ifadə var, onun özünün törəməsini. Yəni, 1 minus kök altında 4x plus 1-in törəməsini tapmalıyam. Qıraqda tapın, gətirib sonra yerinə yazaram. 1-in törəməsi 1, bu getdi. Qaldım mənfi. Mənfi qarşıda yazdım. 1 bölünsün 2 kök altında 4x plus 1 kökün törəməsi. Bir də 4x plus 1-in törəməsi 4. Nə qaldı? Burada nə qalar? Mənfi 2 bölünsün kök altında. 4x plus 1. Gətirib yerinə yazıram. Mənfi vurulsun 2 bölünsün kök altında 4x plus 1. Belə. Bərabər. F törəmə 2-ni hesablayın deyir. Burada qaldım mənfi 2. 1 minus 2 qiymətinin yerinə qoyanda 4-ün 2-yə vurunda 8, 9. 1 minus 3 çıxır. Vurulsun. Burada qaldı elə 3. O da bərabərdir. Mənfi 2, mənfi 2 vurulsun 3. Bu mənfilər, mənfi 2-lər ixtisar gedir. Qaldı 3-də 1. Doğru cavab olur. 31 Y variantı. Daha sonra 32 maraqlı məsələ törəmənin tətbiq ilə məsələ həllərindəndir. Tam səthin sahəsi 24 pi olan silindirin oturacağının radiusu nə qədər olmalıdır ki, onun həcmi ən böyük olsun. Tam səthin sahəsinə baxaq. Tam səthin sahəsini soruşur bizdən. Silindir, eləmi? Silindirin tam səthin sahəsi S yan, üstə gələk S oturacaq düsturu ilə hesablanır. Yan səthin sahəsi 2 pi rh-dır, oturacaq isə 2 pi r kvadratıdır, bərabərdir 24 pi. Hər tərəfi 2 pi-yə bölsəm, burada nə qalar? Rh üstə gələk, r kvadratı bərabərdir 12. Buradan r-in mötəzə xaricinə, daha doğrusu h-ı tapsam, hündürlüyü tapsam, h bərabərdir 12 minus r kvadratı bölünsün, r almış olaram. Və deyir ki, oturacağın həcmi deyir nə qədər olmalıdır ki, həcmi ən böyük olsun, oturacağın radius nə qədər olmalıdır ki, həcmi ən böyük olsun. Belə deyək, həcmi, silindirin həcmi v bərabər s oturacaq vurulsun, hündürlük düsturu ilə tapılır. Hündürlük, daha da oturacağın sayəsi p r kvadratı vurulsun, h. Bu h-ın yerinə də 12 minus r kvadratı bölünsün r yazıram. Bu r-lər bir-birini ixtisar apardı. Nə qaldı? Nə qaldı? Elə bir burada bir mötəzə var. Vurub atsam. 12 pi r minus pi r kubu. Ən böyük olmasının törəməsini... Aha, gəldi indi törəməyə. Törəməsini sıfıra bərabər etməliyik. R-ə hər hansı bir məhsul kimi baxıb, elə bir r üzərindən törəməsini tapmalıyıq. R-ə görə onda qalacaq 12 pi minus 3 pi r kvadratı bərabər 0. Buradan 12 pi... 12 pi bərabər 3 pi r kvadratı. Pi-lər bir-birinə islah apardı. Buradan r kvadrat bərabərdir 4, r bərabərdir 2. Doğru cavab oldu ki, ola bilsin ki, bəzi məsələlərdə hündürlüyü soruşdu. Gətirib, bax, burada yerinə yazmaq lazımdır. 4 bölünsün ki, bərabərdir. Hündürlüyü də olmalıdır 4. Bax, belə. Davam edək. 33 nömrəli məsələ. 33. Diaqonalı 11. Hündürlüyü 7 olan düzgün 4 bucaqlı prizmanın oturacağının tərəfini tapın. Diaqonalı 11 dörtbucaqlı prizma.
bizim prizmamız. Diagonalı 11. 11. Hündürlük 7. Hündürlük 7 ise onda mən buradan oturacağının diagonalını tapa bilərəm. D bərabər kök altında 121 minus 49. Yəni 11'in kvadratından çıxmalıyam 7'nin kvadratını. Qalar kök altında 72. Kök altında 72 de 6 kök altında 2 deməkdir. 6 kök altında 2. Bax belə. Əgər düzgündürsə 6 kök altında 2 isə deməli bura A'dır da. A olarsa A bərabər olacaq. Yəni 6'nın özü. Doğru cavab oldu. 33 B variantı. 34. Xaricdən toxunan iki çevrədən birinin radiusu 1, ortak toxunanın toxuma nöqtələri arasındakı məsafə 6, deməli T bərabər ikinci çevrənin radiusunu soruşursa, sizə dediyim düzdür. Kök altında 2 R vurulsun R. T məsafə 6-dır. Bərabər 2 vurulsun nöqtə radiuslardan biri 1-dir. Vurulsun R. Buradan kök altında R bərabərdir 3. R də bərabərdir hər tərəfi kvadrat üçün 9. İkinci çevrənin radiusu oldu 9. Doğru cavab oldu 34 Y variantı. Bu düsturu unutmayın. 35. 35. M1 ve N2 çoxədlərin dərəcəsi uyğun olaraq 4 və 6-dır. Yəni M1-in üstü 4 vurulsun, N2-in üstü 6, üstü N kvadratı plus 4. N kvadratı plus 4. Qüvvəti 130 olarsa, deməli burada 10 vurulsun, N kvadratı üstə gələk 4, bərabərdir 130. Bu da qaldı 13. N kvadratı plus 4 bərabər 13, N kvadratı bərabər 9, N bərabər müsbət 3. N-i tapın, 35 da qurcab olur. C variantı. 36-cı sual. 30% düz məhlulun 7 litrinin kərəm turşusuna. Deməli, məhlulumuz olsun 2. Məhlul olsun 2. Düzdür. Bunun 7 litrini kərəm turşusuna töküblərsə, qalanını qaldı. X, məhlulumuz üzr istəyirəm, x olsun. Hə, qaldı x minus 7. X minus 7 qaldı. Məhlulumuz 2, qaldı x minus 7. Davam edək. Qalanlıq yatırsını tökmək üçün qaynatdılar. Həmən bu qalanın içində də 30% düz məhlulu var. Nə qədər duz var? Bunu tapaq. 0,3 vurulsun, x minus 7 duz var. Duz. Bax belə. Və deyil, məhlul qaynadılanda 3 litr su buxarlandı. 3 litr su buxarlandı, amma duzun miqdarı dəyişə bilməz. Ümumi məhlul x minus 7 idi, minus 3. 3 litr getdi, buxarlandı. Vururam 100%-ə nə qədər qaldı? 40%. Sıfırlar getdi. Buradan 10-a vursam, əgər 3x minus 21 bərabərdir. Bu x minus 10-dur. 4-ə vursam, 2x minus 14-dür. 4x minus 40-ı edər. Buradan x də bərabər 19. Məhlulun əvvəlki miqdarı biz x-dən işarət etmişdik. Doğru cavab olur 36 B variantı. 37 nömrəli məsələ. 37. X minus 1 bölü x kvadratı minus 10 vurulsun. X minus 1 bölü x bərabər 25 bərabər 0 olarsa tənliyin kökləri üçün x kvadratı plus 1 bölü x kvadratı. Buradan x minus 1 bölünsün x-ə hər hansı bir t ilə əvəz edək. Olsun t kvadratı minus 10 t plus 25 bərabər 0. Bu da bizə t minus 5-in mötəzə kvadratını verər. Buradan t bərabərdir 5. Yəni bu ifadənin qiymətini biz tapdıq. X minus 1 bölünsün 2. Hər tərəfə kvadratı yüksəldəcəm. 5-di kvadratı yüksəldim. X kvadratı plus 1 bölünsün. X kvadratı minus 2 bərabər 25. Buradan X kvadratı plus 1 bölü X kvadratı bərabər 27. Doğru cavab oldu. 37 D variantı. Davam edək 38 nömrəli məsələ ilə. ABC düz bucaqlı üç bucağında CH perpendikulyardır. AB, AH 6. AH 6, BC 4. Aha. BC 4 olarsa bu üç bucağın xaricində çəkilmiş çevrənin radiusunu tapın. Bura tutaq ki, bir X olsun, bu da olsun, H olsun. H bu şəkildə. Onu da düz bucaq təpəsindən çəkilmiş hündürlüyün xassəsinə görə H kvadratı bərabər 6x. Bura baxaq indi. Bax bura. Bura bir 90 dərəcə vardı, elə deyilmi? Bax bu düz bucaqlı üç bucağa baxaq. Bax bu düz bucaqlı üç bucağa baxın. 4-ün kvadratı, yəni 16 bərabərdir x kvadratı plus H kvadratı yaza bilərik. 16 bərabər x kvadratı nə olduğu kimi yazıram, H kvadratı yerinə üstə gələk 6x yazıram. Yəni x kvadratı plus 6x minus 16 bərabər 0 oldu. Buradan x minus 8, x plus 8, x minus 2 bərabər 0. X bərabər mənfi 8 götürə bilmərik, x bərabər 2. X-i tapdıq. X 2-dirsə, onda AB, belə deyim, hipotenuzun uzunluğu 2 plus 6 bərabərdir 8 olar. Yəni C oldu 8. Xaricdə çəkilmiş çevrənin radiusu hipotenuzun yarısına bərabər düz bucaqlı üç bucaqda 8-i bölərik 2-yə bərabərdir 4. Doğru cavabdır. 38 doğru cavab oldu C variantı. 39.
39. Fx bərabər 8x kub minus 1 funksiyasının qrafiki onun absolutluğu kəsmə öhdəsində. Bax, bizə x0 vermir da, elə deyilmi? X0 vermirsə, biz özümüz tapmalıyıq. Əgər absolutluq ilə kəsişirsə, bu nöqtə deməli, bunun həmin bu nöqtədə y yoxdur, 0-a bərabərdir. 8x kubu minus 1 bərabər 0, x də bərabər 2 də 1 alırıq buradan. X 2 də 1. Yəni demək istəyir ki, x0 bərabər 2 də 1 nöqtəsində. F 2 də 1 qiymətini yerinə qoyanda 0 edir. Bu belə. İndi törəməsini tapaq. F törəmə x bərabərdir 24x kvadratı bərabər 24 vuraq elə bir 2 də 1 qiymətini yazmalıyam da 4 də 1 də bərabər 6. Toxunan tənliyi y bərabər 0 üstə gələk 6 vurulsun. Bax 0 üstə gələk 6 vurulsun. X minus x 0-ımız da 2 də 1 bərabərdir. 6x minus 3 doğru cavab oldu. 39 B variantı. 40 nömrəli məsələ. Məsələ 40. Bu ifadədə bax alfa, alfa, alfa. Hər birində alfa var. Mən alfaya hər hansı bir 30 dərəcə deyirəm. Alfa bərabər tutaqçı olsun 30 dərəcə. Onda qiyməti yerinə qoyub hesablayıram. 2 tangens 60 dərəcə vurulsun tangens 30 dərəcə. Bölünsün tangens 2 alfa. Yəni tangens 60 dərəcə minus tangens 30 dərəcə. Bərabərdir. Deməli 2 tangens 60. 2 vuraq kökatda 3 vurulsun 30 dərəcədə. 1 bölünsün kökatda 3. Tangens 60 dərəcədə. Kök altında 3 minus kök altında 3 bölünsün 3. Bax belə. Bu kök altında 3-lər bir-birini islah apardı. Bu da qaldı 2 vurulsun 3. Bu da qaldı 2 kök altında 3. 2-lər getdi. O da bərabərdir. Kök altında 3 qalmış oldu. Qaldı sadəcə kök altında 3. Belə. İndi deməli mən alfanın 30 dərəcə qiymətini yerinə qoysam variantlarda kök altında 3 almalıyam. Düzdür. 30 dərəcədə. Yəni belə yazıram. Bax yenə yazıram. Alfa bərabər 30 dərəcədə almalıyam kök altında 3. Təbii ki 2 olmaz. Kosinus 30 dərəcə alır, kök altında 3 belə 2 olmaz. Kosinus 2 alfa, kosinus 60 dərəcə deməkdir, 2 də 1 alır, olmaz. Tangens alfa, tangens kök altında 3 də elə alır neçə dərəcə? 1 bölə kök altında 3 alır da, olmaz. Deməli, doğru cavab olacaq D variant. 2 sinus 2 alfa, yəni 60 dərəcə. O da bərabər 2 vuraq, sinus 60 dərəcə, kök altında 3 bölə 2, 2-lər ixtisar getdi, doğru cavab kök altında 3. Görsünüz, sadələşdirməyə ehtiyac qalmır. Belə, bu qədər.